Təkcə son həftə ərzində siyahıya 184 yeni ad əlavə olunub. Hər gün Yerablur məzarlığına yeni tapılan əskər meyitləri gətirilir. Yerablurən tartsakvumə amenur. Hamısı 18-20 yaşında uşaqlardır. Bu dərdə necə dözə bilərik? Nə baş verir? Bu qədər zülüm, əzab axırı da belə. Armen Badasyanın anası deyil ki, nə hadrut var, nə rayon. Heç oğlum da yoxdur. Hər şeyi itirdik. Oğlum da getdi ki, yaralını xilas etsin. Göydən pilotsuz aparatla vurdular onu. Oğlumdan demək olar ki, heç nə qalmamışdı. Darıxınca bura gəlir, nəvələrimi də gətirirəm.